akşam. Heyran yanında yoğuşanın iğne. Çok suallarda verirler ki hangisi oturacaktan istifade edersen? Brooks'un obisi geri oturacaklarla fərqi nədədir? Yenə deyirəm dostlar, mənim üçün Brooks'dur. Rahatlığı, konfortu. Yəni keçən il çox əziyyət çəkdim həqiqətən, həqiqətən, çünki oturacağım Brooks deyildi. İndi köhnə təchizatlarımdan gəldiyi üçün, yəni hal-hazırda Brooks oturacağımı ələ keçirdim. Çox belə əla bir tapıntı kimi. Dostlar, Brooks, yəni uzun yol getmək istəyirsinizsə, harasa konfortlu getmək istəyirsinizsə, mənim reyting sıralamında oturacaqların birinci, ən birincisi Oatly. Brooks dostlar. Brooks. Mən bunu seçmişəm, yəni burada sizə bir, necə deyərlər, Brooks'un saxlanma bir qaydası var. Yəni Brooks, mənim oturacağım Brooks'dur. Hər şey gözəl olacaq. Xeyr, belə bir, burada bir, necə deyərlər, Brooks oturacaqlarına qulluq gərəkdir. Yəni, qulluq dedikdə nə üçün? Məsələn, burada iki bir yer var. Ən önəmlisi altı nəmli çəkməsi. Çünki Brooks tamamən dana dərisindən hazırlanmış bir üründür, məhsulu desək. Çünki bunu nəmlik vurduqda, yağmur vurduqda bu deformasiya olur. Yəni, bu deformasiya oldusa, bu oturacaq. Özəlliyi odur ki, deformasiya olursa bu oturacaq, konfortunu itirir. Yəni bunun özəl bir sirri var. Bunun konfor olmaqdan götürür. Yəni bunu Brooks oturacaqlarına qulluq edəcəksiniz. Yəni qulluğu necə? Çünki dəri olduğu üçün dəriyə yumşaqlıq, elastik belə konfort yumşaqlıq gətirən. Mən sadəcə apteklərdə satılan adi bir vazelin, onunla qulluq edirəm. Ən önəmlisi, məsəl üçün, alt hissəsini, yəni alt hissəsini ən önəmlisi olaraq öncədən tamamən bu hissəni, tamamən belə bir, belə bir mazla yetmədirsə yenə də əlavə edir, bunu bir kərə edirsə. Bu hissəni bir vazelindən bir qabıq şəkili edirsə və bu quruduqda bir qat əmələ gəlir. Nəmlik alxadan demək olar ki, dərini qurutmur. Yəni, bu bir sirridir sizə deyim. Vazelinlərin bunun içini, bu hissəsini gözəlcə yaxaraq, yedizdirərək, yəni dəriyə hopdurub vasitəsi ilə bax, belə bir qulluq edirsiniz. Sonra hər gecə harada dayandırdınızsa, yenə eyni qaydada belə bir, yenə də üstünü yüngül vari belə yağlandırıb, kremliyib, etikdə yağlandırıb, üstünə bir paket və nəsə bir şey getirib, nəm çəkməsin deyin, bu cür qorunur. Və bu cür qulluq olduqda konforu da olur və uzun yol getməkdə çox gözəl rahatlaşdırır. Yox, qulluq etmədinsə, yəni bunu qeyd edim, qulluq etmədinsə Brooks oturacaqlarına bunun konforu itir, dostum. Quruyur, çox bir əziyyət verici bir hala gələsən yolculuğunda. Dostlar, gelmiş haldayım.
Buraysa pasport və müəyyər şeylərin qoymaq olar. Baxın dostlar, ən gözəl, keyfiyyətli bir yağmurluqdur. Amma yağmurluqdur. Yağmur zaman, yağan zaman arxa hissədə, bu hissədə kondensat əmələ gəlir. Çox kondensat əmələ gəlir. Çünki atdan qalxan tər nəmləyir, soyur və səni daha da nəmləndirir. Üstəlik də yağmur, yağışın nəmliyi tamamilə nəmliyirsə. Yağmurluğun bir şeyə faydası var dostlar. Nə bilim, mənim sıralarımda yağmurluğun bir şeyə faydası var. Islanmış halda səni rüzgardan qoruyur. Başqa məncə heç bir şeyə bunun necə deyərlər? Köməyə dəymir. Bəli, islaqdır. Gün boyu gedən, yağmurda gedən insan heç bir şey səni o nəmlikdən qoruya bilməz. Sadəcə bu yağmurluq səni küləkdən qoruyur. Külək möhkəm əsərsə də yenə də niyə bilir, belə ancaq yay fəsil üçün yanım gözəldir. Yay fəsil üçün, yaz, bahar fəsil üçün gözəldir. Məsəl üçün, qış aylarında, məsələn, bəzi mövsümlərdə, bəzi ölkələrdə qış olmur, qış zəyib olur, amma yağmuru var. Yağmur yağdıqda üşüyürsə, əlbət ki, gün boyu nəm halda yol getmək konforsuzluqdur. İnsana bir konforsuzluq gətirir və hətta xəstələnə də bilərsən. Nə bilim, bacardığım qədər yağmur qış ayları mövsümündə yağış yağdıqda dayanıb gözləyirəm. Çünki bu yağmur adladıb yoluma davam edir. Bəzi olanı ki, yola davam edirsən və yola davam edirəmsə, deməli, haradasa gecə hansı bir oteldə bir isti yerdə qalacaq. Ona görə ona dayanıqlıq, çünki gecə üşüməmək şərtiylə. Çünki bunlar bu detallara fikir vermək lazımdır. Çünki bu önəmli bir şeylərdir uzun yolda olanlar üçün əsasən. Çünki nəm olduqda adam üşüyür. Özündən asılı olmayaraq, yəni yatacaq çadırda yatırsan, ya yatdıqda nə qədər olsa çadırın da nəmliyi var və qış aylarında bu sahə biraz konforsuzluq gətirir. Bəli, mənfi dərəcədə gözəldir, konfortdur. Mənfi dərəcə hər şey donur. Əla, girdin uyku turunun içində, gözəlcə yatdın. Amma o bəzi müsbət 5 dərəcə, 10 dərəcə, hətta 8 dərəcə olan temperaturda yağan yağmur ən necə deyərəm, ən çətini, ən pisi, yəni ən belə konforsuzluq yaradır insanda. Bax, ən sevmədiyim yəni bu temperatur altında yağan yağmur həqiqətən işi çətinləşdirir yəni. Yolun dadını qaçırır, yolun ləzzətini qaçırır yəni. Yəni bu temperaturda o da illərin təcrübəsidir yəni. İllərcə getdikcə yəni baxıb yəni özünə bir yol qrafiki götürmüşəm. Yəni bu qrafikdən yəni hərəkət edirəm. Hal-hazırda bu mənim öz təcrübəmə dayandığım bir təcrübədən çıxartdığım özümə bir qrafikdir. Belə dostlar, bu da yağmurluq, buca gələdim su çantalar. Yəni yenə deyirəm dostlar, yəni büdcənizə baxıb yəni çanta ala bilərsiniz yəni. Yəni mən yenə deyirəm, bu çanta yəni buna verilən dəyər həqiqətən də dəyər yəni. Çox keyfiyyətli, çox necə deyirlər, gözəl, rahat. Yenə Çində də çox gözəl yerləri var, yenə cibləri var nəyisə qoymaq üçün. Əla, çox məmunam, necə deyirəm, çox sumkandan çıxanlara bak. Bunlar da mənim ay yıldızlarım. Hə, dostlar, sizlərə bir əhvalat danışım. Bunlar, bu çantam keçən il Gürcüstanda olan zamanım bir dostum var, onları da qoydum. Qoydum, getdim Ukraynaya. Və Ukraynada karantinə düşdüm. Və orada yenidən özümə təchizat qurdum. Onlara təchizat qurdum. Və yaxın zamanda kargo vasitəsindən, sağ olsun dostum, kargo vasitəsində göndərdi. Dəmir atımı da, əşyalarım da, təchizatlarım da. İndi hal-hazırda təchizatlarımı birləşdirirəm. Umarım ki, çox gözəl bir keyfiyyətli bir təchizat ortaya qoymuş olacaq. Belə dostlar, bax belə yolculuğumuz davam edir. Hal-hazırda Azərbaycandayam, evimizdəyəm, doğma elim obamdayam. Belə, bax, qəşəng, gözəl, huzurlu gündür, gəzirəm. Çalışdığım qədər gəzib, belə, həzlə, bu təbiətin, belə, bizdə qış ayları çox özəlliklə keçir. Özünə uyğun bir spesifik bir
dadı var desem, bir iyi var mı desem, rüzgarın tamı var mı desem çok belə, güneş de belə doğmadı dostlar. Yani belki de bu torpaqlara doğulmuşam deyim bana doğma gəl, ama bir de git gəlir ki dünyanın en güzel yerindeyim hal-hazırda. Bura benim için bu bakı yine qeyd edirəm, doğma torpağımdır. Rüzgar da doğmadı, güneşi de doğmadı, torpaq da doğmadı. Belə dostlar, gözlür herkes kimi bu karantinin sonu yetməyə. Görək ne olur, ümid edirəm ki bu yıl yeni maceramız olacaq, inanıram, yolumuza devam edin. Hava günlərinə əlidir, keşke. Neçə yerlerde yollardayım, çox ekstremal hallar yaşadım və öz təcrübəmə dayanaraq, məsəl üçün başqa-başqa firmaların çantalarına müraciət etdim və son 4 ildə Outlet firmasında dayandım. Çünki bu firma OBSI firmalardan fərqlidir. Məsəl üçün bura baxdıqda plastmasdan verilmiş qabırqa, məsəl üçün burada bagaj yerinə taxılma hissələri, çünki çox özəldir. Çünki bağlandıqda bu açıla bilməz. Çünki bu əl vasitəsindən belə qaldırıqda açılır və çıxarılır. Məsəl üçün burada ayarlaması var. Bagaja qoyduqda məsəl üçün irəli, geri, onu tarazlamağa gözəl bir ayarı var. Məsəl üçün başqa çantalarda, məsəl üçün bu çantaya baxdıqda bu çantada həmən meyyarlar yoxdur. Baxdıqda meyyarlar yoxdur. Məsəl üçün bu meyyar çox faydalı bir işdir. Yəni uzun dağlarda daşlar aşağı düşdükcə çanta sirkələnmir. Çox bu önəmli bir şeydir. Çünki sirkələnməyəndə çünki tarazlığı da saxlayırsan. Çünki çanta hərəkət etdikcə tarazlıqdan düşə bilərsən, aşağı da bilərsən. Yəni başına bəzi olaylar gələ bilər. Və ən önəmlisi də bu çantanın dostlar su keçirmir. Su keçirmir. Bundan üzmək də olar. Ağzına gözəlcə belə bağlayıb məsəl üçün havasızlıq yaradıb bu cürlə bağladıq və buradan da yenə də həmin qaydada. Vəssalam, bu çanta demək olar ki tamamilə qıfıllandı deyək də, o cür alınır. Və su keçirmir. Nə qədər yağmur yağırsan yağsın su keçirmir. Çox keyfiyyət baxımında da çox keyfiyyətlidir. Çünki qiyməti bəli bahadır. Hal-hazırda Outlet sumkaları hardan baxsan bəlkə də $200 var. Hardan baxsan $200 aşağı olmaz məncə. Mənim fikrimcə, amma ona dəyər. Bu verilən pulu məsəl üçün Outlet çantalarına dəyər. Çünki mənim reyting sıralamda birinci yerdə Outlet çantalarıdır. İkincisi dostlar.